Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Gəlmişəm Mərdəkanda belə bir komplekslə çəkiliş edim. Baxın, mərkəz yoldur. Birbaşa olaraq belə bir trunketlə keçiddir. Burada villalar inşa edilir və mənim tövsiyəm sizə buradan gəlib villa almaqdır. Çünki nadir hallarda belə bir lokasiyada bağ evləri olur. Biz hal-hazırda bu bağ evinin çəkilişini elədik. 8 sotda 740 min manat start qiyməti idi. Çox geniş bir parking zonası var. Baxın görün necə geniş bir parking zonası var. Buradan şəhərciyə giriş birbaşa bu istiqamətdən pultladır. Hər sakinə bu pultdan veriləcək. Və bildirmək istəyirəm ki, mənim bu ərazi çox xoşuma gəlir. Baxın, buradan da birbaşa Teymur Quliyev sanatoriyasına çıxışdır. Evlər inşa edilir, tez bir zamanda bitəcək. İndi isə mən sizə 6 sot torpaq sahəsində 540 min manata start qiyməti olan bağ evini göstərirəm. Bu bizim elə bir tanışlıq videomuzdur. Həyətə daxil olan kimi belə bir görüntümüz var. Neoklasik üslubdadır. Bu üslublar heç bir zaman dəbdən düşmür. Aşma daşma hovuzumuzdur. Qonaq otağından birbaşa çıxan terasa çıxan yerdir. Kiçik də olsa çox gözəldir. Bu bizim belə bir istirahət zonamızdır. Lejankalar üçün barbekü alıb qoyublar. Daşınan barbekülərdir. Landşaft da pis deyil. Birbaşa yataq otağından da bu belə bir görüntü var. Yay və qış mətbəxidir. Və yanında həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı. Onları bir-bir göstərmirəm. Videomuzda tam ətraflı çəkiliş edəcəyik. Evin daxilində də gözəl bir planlaması var. 4 otaqlı, qismən əşyalıdır. Start qiymət 540 min manatdır və real alıcılara çox xüsusi bir endirim var. Necə deyərlər, küçəsindən qısaca bir short video çəkdim ki, təsəvvürünüz olsun, müraciət eləyin, əlimizdən gələn köməkliyi sizə edək. İnşallah xeyir nədirsə Allah onu sizə nəsib etsin. Görüşmək ümidi ilə.